Türkiyənin Adana şəhərində yeni doğulan körpəsini və həyat yoldaşını görməyə gedən 28 yaşlı Mustafa Kaya idarə etdiyi Mataskletin Sərnişin avtobusuna çarpılması nəticəsində faciəvi şəkildə can verib. Milli Az Son Dəqiqə Koması adına xəbər verir ki, qəza anı avtobusun kamerası tərəfindən anbağın qeydə alınıb Telefonda dünyaya gələn qız övladının olduğunu öyrənən Kaya onu görmədən dünyasını dəyişib. Ətrafdakı vətəndaşlar tərəfindən o xəstəxanaya çatdırılsa da həyatını xilas etmək mümkün olmayıb. Allah rəhmət eləsin.